Axşam da qərir, mən də qərirəm. Xəyal uzaqlara uçdu, darıxdım. Zalim ayrılığım, kamil olmuşu, oh, oh, sinəmi deşdi, darıxdım. Nəfəsim təngidi, ürəyim yandı. Nə kövrə sahaqdı, nə kövrə yandı. Kəpəzdən bir şəngə bulus qoylandı. Xəyal uzaqlar uçdu, darıxdım. Yazıram kağızı, qalmasın ağır. Kim çəkər həsrətin, bəhman sayanı. Çox da müqəddəsdir gəncə torpağı, Kəlbəcər yadıma düşdü. Darıxdım.